Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Yeşilçam əyin veteran aktyorlarından olan Ərsid Əhməd ələqəbli Əhməd Cengiz ötən gün səhhətində yaranan problemdən sonra aparıldığı xəstəxanada 70 yaşında dünyasını dəyişib. Big Aza olaya istinadən bildirir ki, aktyor cənazə namazından sonra dəfn edilib. Dəfn mərasiminə aktyorun yaxınları və sevənləri qatılıb.